Gözəl həyat, yaxşı yaşayış, sağlam övlad böyütmək hamının arzusudur. Amma bu həyatda arzularının xəyalını quranlar, onları gerçəkləşdirmək qüdrətində olanlardan daha çoxdur. Əldən nə gələr ki, deyib, təsadüfə, qismətə inanmayanlar bəzən taleyin elə sürprizi, elə hədiyəsi ilə rastlaşarlar ki, nə gördüklərinə inanar, nə də duyduqlarına. Və o an bir ümid, bir həyat eşqi cücərər qəlblərdə. Əmin olarsan ki, bu həyat doğrudan da yaxşılardan xali deyil. Xali olsaydı, heç nəyin nə marağı qalardı, nə də anlamı. Salam, xoş gəlmişsiniz. Çox sağ, çox sağ. İki xəstə uşaq anası olan bu xanım çox əziyyətlər çəkib. Fikirləşirəm ki, kəşə heç olmasa iki uşaqdan bircə də nəsə heç olmasa salamat olardı, sağlam olaydı, danışaydı. Mən onu görmədim ki, gedə cəmaatın uşaqlarla oynaya. Həyat yoldaşı, doğma dayısı oğlu xanımı və övladlarını atıb gedib. Dedi, mən nə vaxta kimi xəstə uşağa baxacaq. Uşaqların onsuza deyir, axırı yoxdur. Gəlib barışsa da mən yanı ikiyib barışmaram. Hacı Nuran Xeyir Körpüsünün növbəti qollarını məhz bu ailə açdı. Var gücü ilə yanlarında oldu. Özüm tanıya bilmədim bu evi, bilim başqa bir evdir. Xeyir Körpüsü. Əslam açıqlar, hal-hazırda biz gəlmişik Aşıq Qarib küçəsi 136 ünvanına. Bizə məktub vasitəsilə Abdullayev və Elnarə xan müraciət edib. 12 övladı çox ağır xəstədir. Kömək istəyirdi, evi də çox ağır vəziyyətdədir, çünki biz məktubda şəkillərdə baxdıq. İndi istəyirik ki, onların qonağı olaq və onlara da yardım edək. Nərimanov rayonu, Aşıq Qərib küçəsi 136. Xeyir Körpüsünün əl uzatdığı növbəti ailə bu ünvanda yaşayır. Salam, xoş gəlmişsiniz. Çox sağ, çox sağ. Necə? Siz gəldiyinizə görə sevinirik. Çox sağ. Elnarə Abdullayeva bu evə gəlin gəlib.
Əslində bura ona yad bir yer olmayıb. Bu ünvanda dayısı gil yaşayıblar. O da böyüklərin sözünü yerə salmayıb. Dayı təklif edib, ana məsləhət bilib, o da dayısı oğlu ilə bir ömür boyu bir yerdə yaşamağa razılıq verib. Gəlin, ən yaxşı əyləşək və ətrafla sizinlə danışaq. Hə, baş üstə. Keçin, buyurun. Əslində utancaq adamam, deyir Elnarə. Amma Hacı Nuranı görən kimi bütün utancaqlığı keçib gedir. Həyat hekayəsini ən xırda detalına kimi anladır. Elnarə xanım, biraz ətraflı bizə məlumat verin. Abdullayeva Elnarə, Nizami qızı, 20 ildə ailə qurmuşam, öz daim oğluna ərə gəlmişəm. Daim mamama dedi ki, gəl bu uşaqları evləndirək bir-birinə, ailə qursunlar, uşaqları olsun, bəs bəlkə oğlum yığışa da ortalıqda. Ondan sonra da ailə qurdular, yenə də elə həmən oldu. Uşaqlarımız oldu, uşaq da xəstə oldu. İki uşaq, ikisi də xəstə oldu, beyin ifrici. O da davam gətirmədi, gördü ki, uşaq xəstədir. Uşağı qoydu, çıxdı, getdi. Dedi, mən nə vaxtda kimi xəstə uşağa baxacaq? Bunlar uşaqların onsuz da deyir, axırı yoxdur. Uşaqları qoydu üstümə, çıxdı, getdi. Heç nə, bax belə. Yəni ki, bunun üstündə ailəmiz dağılıb da elə bir uşağın xəstə olmağına görə uşaq çığırırdı, ağlayırdı, gecəni yuxusuz qalırdı, yatmırdı, onu da ata götürmürdü. İndi uşaq da ağlayır, xəstə uşaqdır. Onu gələk ata götürərdi, amma ata götürmədi. Dedi, bu nə səsi? Hər gün çıxdı, getdi, yalandan dedi, maşında yatıram. Nəsə, günlərin bir günü gəldi, başım götdü, çıxdı, getdi, palın paltarını yığdı, çıxdı, getdi. Dedi, mən bu uşaqlara baxa bilmədim. Getdi, belə. Sonra eşitdik ki, ailə qurubdu, ta heç nə demədik. Uşağı ki, qoydu mənim üstümə, getdi. Mənə o pis təsir elədi, sifdə mənə pis təsir elədi. Ondan sonra yavaş-yavaş dedim, əşi, bu özü qovdu, çıxıb gedibdi. Mənə görə çıxıb getməyibdi ki, uşağın xəstə olduğuna görə çıxıb gedibdi. Uşağın səsin küyün götmüyüb gedibdi. Yuxusuz uşaq çığıranda ata deməyibdi, can, ay balacan, sən niyə ağlayırsan, onu o ata deməyibdi. Yəni ki, o gəlib barışsa da mən yəni ki, barışmaram. Düzdür, gəlib iki dəfə, üç dəfə barışmaq istəyibdir. Amma mən bağışlamamışam. Bax, uşağı qovuş getdiyinə görə onu bağışlaya bilmirəm. O, bu evdə qaynana-qaynata qulluğunda durub, iki əlil övlad böyüdüb. Xəyalındakı xoşbəxt həyatı deyil, alına yazılan taliyi yaşayıb Elnarə. Qaynənəm qaynatanda xəstə olanda onunla mən baxmışam, heç qızı baxmayıbdı. Özü də görürdü ki, nə cür baxmışam ona. O vaxtda bizim hamamımız yox idi. Qaynənəmi qaynatamı vannanın içində şüşəbətdə qoyub çimizdirdim. Yəni onun əziyyətini mən çəkirdim. Heç bir qızı onun əziyyətini çəkməyibdi. Dəm yeməyin veribdi, içməyin veribdi, nəsə bir şey eləyibdi. Yox, olmuyubdu bu şeylər. Yəni ki, hamısını nə hörmət eləmişəmsə, halal-halal xoş olsun. Mənim daim arvad olub. Daimında, özümdə daim olubdu. Yəni, ne eləmişəm, halalları olsun. Qoymuşam, qəşək baxmışam, çimizdirmişəm, kör olubdu, aparmışam, əlindən tutub aparmışam, çöldə gəzdirmişəm. İlhan xanım, deyirsən, bir övladınız da var, o hansı xəstəlikdən əziyyət çəkir? Hazırda böyük oğlum Şamaxıda bir nömrəli xəstəxanada yerləşilibdir. Beyindən əlaqədar əsəbi deyil. Elə bir vurum, dağıdım, uçurdum, bax belə uşaqdır. Qonşulara ziyan verir, daş atır, şüşəsini qırır, belə. Ondan sonra, nə bilim, istədiyin eləməsən, hansı dükana nəsə bir şey almasan, o uşaq həmən günü qapını qırıq-qırıq eləyəcək. Gedib dükanın şüşəsini qıracaq. Yəni, əsəbdən mən heç nə istəmirəm, heç olmasa əsəbdən əsəbi yaxşı olsun ki, bu uşaq vurub dağıtmaz. Onun əsəbi yaxşı olsa da mən o uşağı yanımda saxlayam, heç onu mən xəstəxanaya yerləşdirmərəm. Övladınız nə xəstəlik nəzər çəkir? Bu uşağın 15 yaşı var. Bu da beyin ifricidir, əsəbidir, gecə yuxusuz qalır, yata bilmir. Ondan sonra dişlərin qırıyır, dişlərin qırıyır, belə-belə vurur. Ondan sonra əsəbidir də belə, danışa bilmir, eləyə bilmir. Bir dənə ana zat deyir, vəssalam, elə onun üstündə də dayanır. Bir dənə ana deyir, vəssalam. Fikirləşirəm ki, kəşkə heç olmasa iki uşaqdan bir cədənəsi heç olmasa salamat olaydı, sağlam olaydı, danışaydı, ana deyəydi. Ondan sonra nə bilim, şey deyim, heç olmasa nə bilim, o da camatın uşağı kimi gedərdi. Gedərdi çöldə, bayırda oynayardı.
camasının uşaqlarına qoşulardı. Mən onu görmədim ki, gedə camasının uşaqlarından oynaya. Hamının uşağı oynayanda qıraqda durub baxmışam ki, ayala kəş mənim də uşağım gedərdi, qıraqda oynayardı. Ürəyim götürməyibdi. Yenə də heç kəsin uşağına pis gözlə baxmamışam. Heç uşağım xəstə olursa da, heç bir adamın uşağına pis gözlə deməmişəm, baxmamışam, eləməmişəm, heç nə. Əsəbdən əlaqədər yuxusuz qalır. Mən özüm də yuxusuz qalıram, gecəni yatmıram. Səhər tezdən durur, saat 5-dən durur və əyəq üstə durur. Bu hərəkətlər də istəmirəm ki, olsun. İstəyirəm uşaq gün orta heç olmasa yata bilsin, bir yarım saat yatsın, onu yatmır. Gecədəki gözləyirəm ki, uşaq yatacaq, ondan sonra mən yatam. Uşaq yatmayınca mən yuxu yatmıram. İki xəstə övladına baxan Elnarə artıq 20 ilə yaxındır ki, bu şəraitsiz, təmirsiz evdə yaşayır. Yar qaranlıq otaqlar, çürük döşəmə, uçuq divarlar. Vəziyyət acınacaqlıdır. Dünən yağış yağdı, bütün evlər hamısı damıbdı. Böyük otaqda, balaca otaqda, hamısı burada, burada damıbdı, peçinin qabağı da damıbdı. Yəni, çoxlu dolu yağış yağdığına görə yağıbdı. Yəni, evimiz nəmişlikdən, nəmişlik çəkir. Nəmişlikdən elə bir ki, ürəyimiz sıxılır da, o uşaq pis olur. Gecələri bu evin çağırılmamış qonaqları var. Siçovullar. Pasiyandır bizim evimizdə sol olur. Yəni ki, bir əlim taxtada olur, bir tərəfdə ağaçda olur ki, birdən uşağın qulağını dişləyək, birdən uşağın başını dişləyək. İki dəfə dişləyibdir qolun, aparıb iynə vurdurmuşam. Qapısını döyənlərə ürəyincə xoş gəldin deyə bilməyib Elnarə. Yaşadığı evdən, şəraitsizlikdən utanıb. Mənim evimə bir dənə adam gələndə mən şəxsə utanıram ki, o adama deyəm ki, gəl, xoş gəlmişsən. O sözü mən deyə bilmirəm. Ona görə ki, utandığımdan mən evə adam gətirmirəm. Belə. Yəni ki, şəraitim budur. Hamamım olmuyubdur. Hamamı özüm düzəltmişəm. Usta tutmuşam, hamam qovdu, tuz qovdu, belə kolonka qovdu. Özüm yüngülvari eləmişəm ki, çinməyə yerimiz olsun. Qabaq vannada su qazanda su qızdırıb çimirdik. Şəraitimiz yox idi. Yoldaşımın vaxtında vəbşi şəraitimiz olmuş. Səhər gedirdi, axşam gəlirdi. Evə pul gətirmirdi. Uşağın pulun, pensiyasının hamısını qıraqda xəş alırdı. Pulu qıraqda xəş deyib gəlirdi. Evə gəlib o pul çatmırdı. Valla evin çətinliyi çoxdur ki, mən gələn günlən ev ramosuz uyudu. Belə nətər şərait var, heylə idi. Yəni, siftə vaxtı qaynatam orada oranı düzəltdi, o bir evi, otağı. Mən gəlin gələndə oranı düzəltmiş, aboy zat vurmuş, belə kraska-mraska vurmuşdu. Ondan sonra ta elə dağıldı, elədi, heç nə eləmədilər yəni. Nə tər, bax, görmüşsünüz evi, o vəziyyətdə də durur yəni. Nə tər, bax, bir qəşəhlik olar, bir gözəlik. Özüm gələndə hər şeyi gətirmişdim, krafat da gətirmişdim, hər şeyi gətirmişdim. Qaynatam kör olduğuna görə elə bir yeriyə bilmədi, getdi, qırdı. Servantımın zadımı çəliklə vurdu, qırıq-qırıq elədi. Nə bilim, üst dolu vurdu yerə, qırdı, belə şeyləri, hərəkətlər hirsliydi, əsəbiydi, vururdu, dağıdırdı, çırpırdı, belə. İnan xanım, evimizi necə görürsünüz təmirdən sonra? Necə istəyərdiniz ki, ev olsun? Təmirdən sonra istəyərəm ki, evim daha da gözəl olsun, daha da işıqlı olsun, daha da belə qapıdan kim içəri girir, xəcələt çəkməyəm, sevinə-sevinə qarşılayam o gələn qonağı. İstəyərəm, zamanatın evinə tər gözəldir, mənim də evim heylə gözəl olsun. Xeyir körpüsünün onun da evindən keçdiyinə inanmır Elnarə, doluqsunur. Bu həyatda ən böyük arzusunun bu qədər çəkdiyi əziyyətə rəğmən heç olmasa xəstə övladlarının təmirli, rahat bir evdə yaşamasıdır. Verilişi Xəzər kanalından gördük. Gördük ki, hamı müraciət eləyir Xəzər kanalına. Biz də məktub vəsitəsindən yazdıq. Allah dedim, məni də yada salsın. Elə televiziyaya baxırdım, dedim, Allah məni yada da salsın. Allah Xəzər TV-yə, kim bizi yada salırsa, orada oturanların canı sağ eləsin, ömürün uzun eləsin, əlləri qolları ağrımasın, bütün ustalarımıza dəyməsin, Allah güc versin.
ustalarımız məlum ünvandadır. Abdullayevların mənzilində iki otaq təmir olunacaq, mətbəx quraşdırılacaq. Təmirə başlayan ustalar indiyə qədər görmədikləri bir mənzərə ilə qarşılaşdılar. Çürümüş döşəməni sökən zaman heyrətdən donub qalan ustalar gözlərinə inanmırdılar. Otağın ortasında iri, dərin bir quyu vardı. Hal-hazırda Nərmanov rayonunda Abdullayevlər ailəsində evlərin götürmüşü xeyir körpüsü olaraq evlərin təmir eləməyə. Demək, biz xeyir körpüsü komandası olaraq indiyənə kimi hələ belə bir evə rast gəlməmişdik. Ev çox bərbat bir vəziyyətdə idi. Deməli, evdə döşəmə çürük, taxtaları çürük bir vəziyyətdə idi. Gördüyünüz kimi də döşəmənin altında böyük bir çuxur var idi ki, özümüz də burada hərəkət eləyəndə qorxa-qorxa hərəkət eləyirik, çox təhlükəli bir vəziyyətdə. Eləncənə də tavan çürümüş bir vəziyyətdə, tirləri çox çürümüş idi, siz onu görürsünüz hal-hazırda. İnşallah bizim nəticəmizə, inşallah tez bir zamanda bu evi təmir edəcək, gözəl bir şəkildə təhvil verəcək ailələrinə. Günə fərqli başlayıb Abdullayevlər. Xeyir körpüsünün dəvətini məmnuniyyətlə qəbul edən Elnarə, oğlu Məhəmmədlə görüş yerindədir. Öz süddə nahar edəcəklər. Fərqli hisslər, bənzərsiz duyğular. Ömürlərində ilk dəfə restoranda olan ana-bala çox xoşbəxtdir. Mən belə restoranlara birinci səfər gəlirəm. Yəni, mən özüm bura gələndə həyəcanlandım. Çox həyəcanlandım ki, məni elə bir ki, restorana aparırlar. Həyəcan keçirdim yəni ki. Salam, hoş geldiniz. Salam, çox sağ olun. Sizə sütlə görməyə şadım. Sağ olun. Sifariş sadədir. Sosyetə köftə. Bir də təbii meyvə şirəsi. Bu da Öz Süd restoranının şef aşbazı tərəfindən hazırlanan yeməklər. Yəqin görünüş qədər dadı da möhtəşəmdir. Qarşılamağı da gözəl oldu, yaxşı oldu, yaxşı qarşıladılar. Buranın yeməkləri də xoşuma gəldi, çox əla, yeməkdir, yaxşı yeməkdir. Ana qayğısını burada da hiss edir Məhəmməd. Deyəsən, nahardan çox razıdır. Bəlkə də anasının əlindən yediyi üçün yemək ona iki qat dadlı gəlir. Hər halda bu məmnuniyyəti dilindən eşidə bilməsək də gözlərindən oxuduq. Tikəsi boğazından güclü ötür Elnarənin. Doluqsunur. Ürəyindən keçənləri dilinə gətirir. Oğlum da burada olaydı, böyük oğlum da çəkilişdə olaydı, onu da görəydilər. Onu da xəstəliyinə görə bilərdilər ki, xəstə uşaqdır o da. Şamaxda xəstəxanada yerləşilibdir. Yəni, ona görə elə bir ki, əlaqəmiz olmadı da onu gətirəm. Mən yeyirəm, boğazımdan keçmir də, baladır. Xəstə olsa da baladır. Öz südün ləzzətli təamlarından dadmaq, belə bir restoranda vaxt keçirmək Elnarənin heç ağlına belə gəlməzdi. Buna görə o qədər sevincilidir ki. Bu restorana gəldiyimizə görə təşəkkür edirəm. Xəzər kanalına da təşəkkür edirəm. Bizi qarşılayanlara da təşəkkür edirəm. Minnətdarlığımı bildirirəm. Qonağımızın özü burada olsa da fikri evində idi. Ayel Narə xanım,
Düşündüklərinizi bərkdən deyin, biz də eşidək. Evin təmirinə görə çox narahatam. Elə bir, hələ mən inana bilmirəm ki, mənim evim təmir olunur. Hər saat evimi görmək istəyirəm. Deyirəm Allah, görən nətər olacaq, nə cür olacaq. Abdullayevlər öz sülhdə həyatın dadını çıxarmaqda olsunlar, biz də görək ustalarımız nə iş görürlər. Maşallah, nə gözəl, nə gözəl təmir olunub bizim evimiz. Ailəni dəvət eləyək və baxaq olar, necə qarşılayacaqlar bu təmiri. Salam mələkim, siz də xoş gəlmişsiniz, əllərinizə sağlıq. Həmişə mənim qızım xəcələ çəkirdi, qonaq da qəbul eləmir ki, yox, yox, gəlmir. İndi bugünə şükür, kim istəyir bizə qonaq gələ bilər? Döşəmə tamamilə dəyişdirilir. Diktlər vurulur. Divarlara mala çəkilir. Xeyir körpüsü Abdullayevləri heyrətləndirməkdə davam edir. Elnarə xanım, verilişimizin sponsoru Contact Home mağazalar şəbəkəsinə dəvət olunub. Elnarə xanımı qarşılayan Contact Home mağazasının satış məsləhətçisi ona məhsul seçməkdə köməkli göstərəcək. Fəaliyyətinin bir istiqaməti də korporativ sosial layihələri həyata keçirmək üçün olan Contact Home, təhsil üçün dəyiş, hərəyə bir ağac əkək, dağların başı kimi sosial məsuliyyət kampaniyalarından sonra bu dəfə öz köməkliyini Xeyir Körpüsü verilişi vasitəsilə Elnarə Abdullayevaya göstərdi. İllərdir öz qüsursuz xidməti ilə müştərilərinin rəğbətini qazanan Contact Home əsil tapıntıdır. Burada nə yoxdur ki? Evdə lazım olan əşyaların hamısı bir ünvandadır. Elektrik məişət avadanlıqlarından tutmuş, mebelə qədər. Bir ev, bir huzur ab havası var burada. Contact Home-a gələnlər heç vaxt əliboş dönmürlər. Nə çeşid bolluğuna, nə də keyfiyyətinə söz ola bilməz. Bütün Panasonic, baxın, hal-hazırda 90 manatda, amma sizə hədiyə olunur. Sonra tozsoran var, yaxınlaşın zəhmət olması da.
Söhbət əsnasında Elnarə xanımın nəyə ehtiyacı olduğu ilə də maraqlanırlar. İki xəstə övladına baxan ananın dərmandan başqa nəsə almağa gücü çatmadığını bilən kimi ona Contact Home-dan xüsusi hədiyyələr təqdim edilir. Restoran Samsun. Gözəldir. Çox gözəl. Yaxınlaşın dəvət olmaz. Dayanlar gözəldir, qəşəkdir. Çox gözəl, çox gözəl. Hal-hazırda mini sobadan əlavə sizə qaşıq dəsti, qazan tava da tövsiyə edə bilərik. Baxın məsələn, vinzerin belə bir qaşıq dəsti. Olar. Baxın, belə bir qazan. Həmçinin Winzer firması İtalyanındır. Əla, çox gözəl. Əlavə, bir də tava sizə tövsiyə edə bilərəm. Olar, yaxşıdır. Çox sağ olun, Allah razı olsun. Sonra sizə əlavə ət çəkən modelimizə tövsiyə edə bilərəm. Baxın, belə bir ət çəkən modelimizə sizə tövsiyə edə bilərəm. Əlavə, bir də çaynik sizə hədiyə. Çaynik tərəfə yaxınlaşın, zəhmət olmasa. Qarinya modeli. Hə, yaxşıdır. Çox sağ ol. Elnarə xanım, sizə hal-hazırda seçdiyimiz məhsullar Contact Home mağaza şəbəkəsi adından ev vizə paket olaraq göndəriləcək. Gələcək həyatınızda sizə uğurlar arzulayırıq. Çox sağ ol, çox sağ ol. Contact Home-dan inanılmaz 2020 kampaniyası. İndi Contact Home mağazalarına gələrək bütün telefonları 12 ay, məişət texnikasını və televizorları 24 ay, istədiyiniz mebilləri isə tam 24 ay faizsiz əldə edə bilərsiniz. Xiaomi Redmi Note 8 smartfonu ayda cəmi 37 manata, 6 kiloqramlıq elektrolüks baltaryanı ayda cəmi 27 manata, 109 diaqonallı Samsung Smart TV ayda cəmi 48 manata. Ətraflı Ulduz 60-60 və ya kontakt.az. Contact Home. Hədsiz imkanlar. Şpaklyovka hazırlanır. Üzlük çəkilir. Mənzilin giriş qapısı dəyişdirilir. Otaqlar arasındakı köhnə qapı çıxarılır, yeri alçıban lövhə ilə bağlanır.
otağa plastik pəncərə qoyulur. Mətbəxin divarına kafel vurulur. Hamam otağında kafel metlaq işləri görülür. Maşallah, nə gözəl, nə gözəl təmir olunub bizim evimiz. Ailəni dəvət eləyək və baxaq olar, necə qarşılayacaqlar bu təmiri. Salam, mələkim. Siz də xoş gəlmişsiniz, əllərinizə sağlıq. Həmişə mənim qızım xəcələ çəkirdi. Qonaq da qəbul eləmir ki, yox, yox, gəlmir. İndi bu günə şükür, kim istəyir bizə qonaq gələ bilər? Divarlar boyanır. Tamamlama işləri gedir. Mətbəxdə mebel quraşdırılır. Xeyir Körpüsünün xeyirxahlıq missiyasına qoşulan FF Group. Salam, Mələkim. Mələk, salam. Xoş gəlmişsiniz. Həmçə siz gəlirsiniz. Sağ olun, necəsiniz? Çox sağ olun. FF Group olaraq Xeyir Körpüsünün ailələrinə biz də dəstək olmaq istəyirik. Və biz çox şadıq ki, siz bizim üçün belə bir şərait yaratmışsınız. Əlimizdən gələn köməkliyi biz həmin ehtiyacı olan ailələrə göstərək.
FF Qrup korporativ şirkətlərə ərzaq və qeyri-ərzaq məhsullarının çatdırılması ilə məşğul olur. Bizim qeyri-qida və qida məhsullarımız var. Ailələrə lazımi olacaq məhsullarla təminləməyə hazırıq. Biz də öz adımızdan xeyir körpüsü olaraq sizə minnətdarıq ki, bizim insanlara, bizim çəkdiyimiz imkansız ailələrə kömək göstərəcəksiniz və inşallah narıq ki, bizim dostluğumuz uzun müddətdə olacaq. Biz də sizə öz adımıza təşəkkür edirik ki, bu sababa bizə də qatdınız. Çox təşəkkür edirik, hər zaman xidmətinizdəyik. Çox sağ olun, xeyirli olsun. Yeni yaranmasına baxmayaraq, artıq kifayət qədər nüfusa sahib olan FF Group qısa müddət ərzində göstərdiyi qüsursuz xidmətə görə müştərilərin etimadını qazanıb. Xeyir körpüsünün Abdullayevlərə sürprizi davam edir. Elnarə FF Group-a dəvət olunub. Salam əleyküm, xoş gəlmişsiniz. Əyləşin, zəhmət olmasa. FF Qrup ailəsi olaraq biz mütəmadi olaraq xeyriyyə məqsədli verilişlərdə iştirak edirik və çox şad olduq ki, belə bir verilişdə də iştirak etmə şansımız oldu. FF Qrup şirkəti korporativ şirkətlərlə ağırlıqlı olaraq işlədiyinə görə əsasən dəftərxana ofis ləvazimatlarının satışı ilə məşğuldur. Bundan başqa sizin evə də lazım ola biləcək qeyri-qida vasitələri və yuyucu vasitələri, təmizlik vasitələrinin satışı bizdə mövcuddur. Mən bilmək istəyərdim, evdə istifadə edəcəyiniz hansı məhsullar var və daha çox, məsəl üçün, hansı vasitələr sizə ehtiyac edir? Yəni ki, mənim evdə istifadə elədiyim təmizlik şeyləri ilə elə bir ehtiyacım var. Təmizlik vasitələri, yuyucu vasitələr. Onda biz sizə qeyri-qida vasitələrindən də verə bilərik və qida vasitələri. Bunlardan köməkli eləyə bilərik. Əgər istəyirsinizsə, yaxınlaşaq mən asistentdən sizə bəzi məhsullar haqqında məlumat verim, həm də seçim edeyim. Hə, çox sağ olun. Aha, yaxşı. Demək, burada gördüyünüz məhsullar demək olar dəftərxanadır. Burada əsasən V5 məhsullardır. FF Qrupun elə yerli brendidir, yerli istehsalıdır, yeni brendidir. Demək, bunlardan da sizin üçün çeşid olaraq hədiyyə kimi verə bilərik. İstədiyiniz çeşidi seçə bilərsiniz. Buyurun, baxın. Siz burada təsərrüfat malları və qeyri-qida vasitələridir. Üzrəyiniz hansı məhsulu istəyirsə seçim eləyin. Mən qeydiyyat aparım özümdə, ambara məlumat verək sizin üçün çatdırma eləsinlər. Çay istəyərdim. Aha. Ondan sonra stol üstü dəsmal istəyərdim, salfetka. Bəli. Ondan sonra əl üçün salfetka istəyərdim. Aha. Bu salfetkadan istəyərdim. Ondan sonra qav yumaq şampunlardan istəyərdim, qav yumağı. Bax, bundan lazımdır. Qaf şampunu bundan. Sonra uşaq sarfetkası. Nəm sarfetkan? Hə, nəm sarfetkası. Təmizlik vasitələri var burada, şotkalar, yer silmək üçün bezlərdir, stol üstü bezlərdir, əlcəkdir, sanitar əlcəklərdir, qab yuma üçün maçalkalardır, qab yuma setkasıdır. Onlardan yəni ki, seçdiyiniz məhsulu biz sizə paketləşdirib göndərəcəyim.
Cəmi 2 həftə öncə bu ünvandan köhnə əşyaları çıxaran ustalarımız indi mənzilə yenisini daşıyırlar. Əziz tamaşaçılar, biz yenidə gəldik Elnara xanımgilə gedirik. Şükür Allah, təmir yavaş-yavaş bitmək üzrədir. Artıq bitib, belə deyək və istərdik ki, gedək özümüz Allahcılı evin vəziyyətinə baxaq və sonra bu ailəni dəvət edək. Xeyir körpüsünün Abdullayevlərin mənzilindəki missiyası başa çatdı. Qalır ailənin sevincini izləmək məqamı. Maşallah, nə gözəl. Nə gözəl təmir olunub bizim evimiz. İlk öncə öz adından ustalara minnətdarlığımı bildirim. Çünki bu ev çox acınacaqlı vəziyyətdə idi, təmirsiz idi. Yəni, içəri daxil olmaq olmurdu, amma maşallah, nə gözəl olmuş. Özüm tanıya bilmədim bu evi, bizim başqa bir evdir. Gözəl bizim sponsorluq tərəfindən verilib bu əşyalar. Onlar da çox minnətdarım, hər bir şey. Mən öz adımdan kontakt xoma. Çox minnətdarım, şirkət tərəfindən hər bir şey verilib, qaz sobası, çayını gördüyünüz kimi, ət çəkən, mikser. Mən öz adımdan kontakt qoymaq çox minnətdarım, sağ olsunlar. Bizi tək qoymayıblar, yəni bu insanları da sevindiriblər. Burada isə maşallah, maşallah, nə qədər burada çay var. Onları da deyirsən FF şirkəti verib, sağ olsun. Minnətdarım, gözəl bir çaylar var burada, cürbəcür. Çox gözəl, hər bir şey vardı burada. Görürəm ki, yeşiklər doludur, maşallah. Yəni, bu ev üçün lazım olan hər bir şey burada var. Yəni, inanıram ki, bu ailə də çox sevinəcək, hər bir şey. Yemək üçün şəkər tozu da var, yeməklər də alınır, gördünüz kimi, hər bir şeylər var. Burada da bildiyimə görə, oy, maşallah. Onların bir il yox, mən deyərdim, bir neçə illik. Yəni, lazım olan hər bir şey, maşallah, bura hər tərəfdə oldu. Yəni, bir insanı sevindirmək çox böyük bir savabdır. İnanıram ki, bu ailə də sevinəcək. Ay, maşallah. Bu otaqda istəməsəçilər böyük bir qoyu var idi yerdə. Və, belə deyək, qoxudan girmək olmurdu bu otağa, mənim yadımdadır. Heç inana bilmirəm. Çox yüksək səviyyədə təmir olunub, sağ olsun bizim ustalar, sağ olsun bizim sponsorumuz. Bir neçə təşkilatdır, kimlər yəni, kömək ediblər bu adınlığı, bizə təqdim ediblər. Kontakt.com şirkəti, başqa şirkətlər, sağ olsun, hər bir şey təmin ediblər bu ailəni. İstəyirəm ki, onlar da sağlığından işləsinlər, qədrini bilsinlər və övladlarına. Kömək olsun da, çünki iki övladın ikisi də xəstədir. Qapımız döyülür, ailəni dəvət eləyək və baxaq olar necə qarşılayacaqlar bu təmiri. Gəlin, salam mələkim, siz də xoş gəlmişsiniz, əllərinizə sağlıq, çox gözəl, çox qəşək, yaraşıqlı düzətmişsiniz. Bəzən sözlər insanın hissləri qarşısında o qədər aciz qalır ki, Abdullayevlər də nə gördüklərinə inanır, nə də yaşadıqlarına. Minnətdarıq sizə, çox ömrüm boyu sizə minnətdaram ki, çox gözəldir, uşaqlara gözəl belə şərait yaratmışsınız. Çox gözəldir. Allah dəyməsin, kollektivlərə dəyməsin. Nətər deyimi, çox əziyyət çəkdilər, çox əziyyət çəkdilər. Allah dəyməsin, bu kollektivlərə biz minnətdarıq, sizə minnətdarıq. Nərxan, siz nə deyirsiniz? Xoşunuz gəlir. Çox gözəldir, çox qəşəkdir. Gözlərinə inana bilmirəm ki, belə ev eşiyim olar. Gecə gözümə yuxu getmir. Ki Allah, görən evim eşiyim nətər olacaq. Belə də
Həyəcanlanıram, çox həyəcanlanıram. Bütün çox gözəldir. İçəridə olan bütün hər şkafların şirkət tərəfindən hər bir şey bax burada var. Doldurublar. Bax burada 1 illik sizin çay ehtiyacınız var. Hər şey var. Kofedən tutmuş çay. Çox gözəldir. Bax burada Allah canınızı sağ eləsin. Görürsünüz, ev üçün lazım olan çaynik var, mikser var, ət çəkən var. Burada baxın. Nə istəyirsiniz var. Həqiqət anada. Elnarə də sevincdən nə deyəcəklərini, necə minnətdarlıq edəcəklərini bilmirlər. Allah canınızı sağ eləsin, minnətdaram sizə. Çox-çox, Allah sizə nə bilim, ömrü boyu can sağlığı versin sizə. Siz ki, belə şərait yaratmışsınız, belə işlər düzəldir. Düzəldən əllər də var olsun, kollektiv sağ olsun. Burada kimlər iştirak edir, hamısı çox gözəldir, əllərinə sağlıq olsun. Sağ olsun, siz sağ olun. Gəlin görək, gəlin sizə. Hələ də sürprizimiz çoxdur. Gəlin, Elnarə xanım, gəl. Uy, ay Allah, gözlərinin inana bilmirəm, ay Allah, şükür, bugünə də şükür, Allahım, çox şükür. Gəl. Xoşunuz gəlir. Çox gözəldir, çox qəşəngdir. Çox gözəldir, çox yaraşıqlıdır. Allah canınızı sağ eləsin, Allah sizə dəyməsin, böyüklükdən əsir eləməsin, çoxlarına belə ölüklər edirsiniz. Çox gözəldir, çox gözəldir. Yadınızda da bax, burada yatağda olur, yatındır. Çəkən əllər var olsun, əziyyət çəkənlər var olsun. Xoşun gəlir, qədər. Yaxşıdır, yaxşıdır. Yaxşı. Çox sağ olun. Gəlin, obra otağı da baxaq. Hı. Çox gözəl şərait edirsiniz. Bax, burada televizoruz da var. Çox sağ olun, bax, burada çox sağ olun. Sizin yataq otağınızı da göstərir. Sən xoşuna gələcək, gəl buna, gəl. Cəmi 2 həftə əvvəl qəzalı vəziyyətdə olan mənzildən əsər əlamət belə yox idi. Xeyir körpüsünün ustaları bir möcüzə yaratmışdı. Bax, burada pal-paltar üçün şkafımız var. Bax, bu ləvazimat Kontakt.com firmasından, kampaniyasından sizə təqdim olub. Çox sağ olsun. Yeni bir soba var burada. Yadınızdadırsa, burada bir qapı var idi. Bəli, var idi. Ustalar tərəfindən bağladılar. Düzəlibdir, bağlanıbdır. Böyük bir qoyu var idi otağın ortasında. Düzdür. Onu da düzəltdiriblər. Düzdür. Yəni, görürsünüz. Qovudan girmək olmadı ama indi tərtəmizdir. Çox gözəl. Şəhər istəmişəm, gözəl ev eşiyim olsun. Pis şəraitdə yaşamışam. Evim eşiyimin şəraiti pis olub, nə miştikdən uşaq nəfəs ala bilməyib. Bugünü gözləyirdim, çoxdandır gözləyirdim. Ay Allah, görə mənim evim nə vaxt yaxşı olacaq, gözəl olacaq. Gəldim evə girdim, sevişdən mən tutuldum, həcanlandım, pis oldum. Şükür ki, belə şəraiti düzəltmişsiniz. Həmişə mənim qızım xəcalət çəkirdi ki, qonaq da qəbul eləmirdi ki, yox, yox, gəlməyin də, mənim alə, vəziyyətim, evin vəziyyəti çox pisdir. İndi bugünə şükür, kim istəyir bizə qonaq gələ bilər, mənim qızım gələ qonaq gələ bilər. Ondan Allah sizə kömək dursun, can sağlığı versin ki, belə şəraitləri düzəltmişsiniz. Minnətdaram bütün kollektivə, işçilərə, jurnalistlərə, hamısına, bütün rəislərinə. İşləyənlər, bu işdə hərəkət edənlər var, hamısına minnətdarıq biz. Yaxşıdır, hər şey nə olun. Çox sağ olun. Yaxşıdır, hər şey gözəldir, çox gözəldir. Allah canınızı sağ eləsin. Nə bilim, Allah özü kömək dursun, əziyyət çəkənlərə Allah güc versin, Allah bütün xəstələri qorusun. İndi sizə yenə bir sürprizimiz var, balaca bir seniyyatımız var, gəlin sizinlə birlikdə. Onu kəsək, sonra mən sizə evin açarını təqdim edeyim. Çox belə şirniyyət gətirmişik sizin üçün. Gəlin bura, gəlin birlikdə kəsək. Çox sağ olun, vəziyyət çəkmişsiniz. Qeyd edək. Əllərinizə sağlıq. Gəlin, İlhan xanım, gəl. Şirinlikdir, gözəllikdir, gözəl bir şirniyyətdir. Bu televizorun pultudur. Laf gözəl. Televizoru yandırıb bizim verilişə baxarsınız. Laf gözəl, laf gözəl. Gəlin, İlhan xanım, gəl, üçümüz kəsək. Təbrik edirəm, xeyirli olsun. Çox sağ olun, çox sağ olun, sağ olun. Bütün bizim komandamıza mən minnətdarlığımı bildirəm. Çox sağ olun, çox sağ olun. Sən çox əziyyət çəkdin, sağ qurban olaraq. Əziz dostlar, minnətdarım hər kəsə bir daha. Ustalara minnətdarım, sponsorlarımıza minnətdarım. Əyid xanım, Elnarə xanım, xoşbaxt olun bu evdə. Bizim balacamız da burada sağlam böyüsü. İnşallah tam sağlam olsun. Sizə uzun ömür, can sağlığı arzu edirəm. Nə bizə baxan ki, tamaşaçılara minnətdarım, biz isə yolumuzu davam eləyək, bizi hələ olub insanlar gözləyir və
Sizinlə sağollaşın. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Allah sağ dəyməsin. Allah sənə əsir eləməsin. Çox sağ olun. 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 Sağ olun. Çox sağ olun. Əziyyət çəkdiniz. Çox sağ olun. Bugün o, hamıdan xoşbəxt görünürdü. Bəlkə də baş verənləri anasından da, nənəsindən də daha yaxşı anlayırdı. Anlayırdı ki, bundan sonra o, bu evdə daha rahat, daha hüzurlu yaşayacaq. Amma dili ilə deyil, gözləri ilə danışırdı Məhəmməd. Biz də öz payımıza düşəni bu baxışlardan oxuyur, duyurduq. Onlar sevincli, fərəhli idi. Daha bir savab, daha bir alqış sahibi olduq. İllərdən bəri iki xəstə övladına qulluq edən, gümanı ancaq göz yaşlarına, bir də dualarına çatan tənha bir ananın ümid yeri olub, əl uzatdıq. Əl uzatdıq ki, heç olmasa bundan sonra göyə uzanan o alqış dualarından bizə də bir misqal pay düşsün. Zaten qazancımız da, məqsədimiz də bu deyilmi?